Əzmi Rəhmət Quliyev bir müddət Bakı Elektron Hesablama Maşınları Zavodunda çalışmışdır. Burada həmin zavodun nümayəndələri də iştirak edir və mən sözü zavodun baş mühəndisi Fəyaz Əskərova verirəm. Mənə burada rəsmi bir şəxsiyyət kimi söz verdilər, ancaq mən rəsmi şəxsiyyət kimi danışmıram burada. Mən o rəhmətliyi, Əmir Əhmədi, onun böyük qardaşını çox yaxından tanıyıram. Onlarla bir yerdə işləmişəm. İndi yadıma düşdü mənim, bir gün əvvəl o könüllü olaraq cəhbəyə getməyini mənə dedi. Mən bəzi məsləhətlər verdim öz düşüncəmlə. Gördüm, o elə can atır, dedi ki, bu, mən döyüşməsəm, bu birisi döyüşməsəm, kim döyüşər? O elə bir, həqiqətən çox mətin bir oğlan idi, həm də çox güləvüzlü oğlan idi. Bəstəboy idi, igid oğlan idi. Mənim xatirimdə o elə qalır, həmişə elə qalacaq. Bizim zavodun girəcəyində, bizim ilk şəhiddi zavoddan o. Zavodun girəcəyində onun şəkli, biz həmişə oradan keçəndə deyərdik ki, adam inanmaq istəmir. Bir müddət keçəndən sonra biz ümumiyyətlə adam həqiqətən inanmır ki, o ölüb. Şəhidlər ölmürlər və bugün mən bu binə cəmatına baxanda, binə cəmatı bu gözəl insanın bu xatirəsini ki, belə qəşəyin tutur, bizdə zavudda da onun xatirəsini həmişə necə lazımdır, yad edirlər. Mən o adamı çox sevirdim, özüm şəxsən bir yoldaş kimi, bir qardaş kimi çox sevirdim və bugün mən ürəyim belə riqətə gəlir ki, bu cəmatın belə büstü onun açılır burada, əbədiyyətə qoşulur, o bütün əksər cəmatları, tanımayan cəmatlar da gələcəkdə də bunu tanıyarlar və onun nümunəsi ilə rəşadatlar göstərəcəklər. Bizim istisalat şöbəsinin rəhbəri buradadır, o həm də qəşəng şairdir, Osman Azərbaycanlı. Onun haqqında, bizim ilk şəhidimiz haqqında poema yazıbdır. O poemadan bir cizgini, o çox bir maraqla oxumaq istərdi. Mən onu dəvət edirəm. Rəhmət çox qeyrətli olan idi. O zavoda gələn gündən mən onu tanıyıram. Çox ürəyi açıq, güləriz. Çox qeyrətli olan idi. 91-ci ildə vətənin dar günündə bizim zavodumuzda da cavanlar könüllü cəbhəyə getmək yazırlar və bunların ilk cərgəsində Əmir Əhməd dururdu. Əmir Əhməd elə bir qeyrətli olan idi ki, o necə işləyirsə cəbhədə də elə də vuruşurdu. Deməli, həmin dövrdə Azərbaycanda ən gərgin vəziyyət Kərkicahın kəndində idi. Ona görə Şuşanın yolu oradan keçirdi. Ona görə də bizim zavodun könüllüləri hamısı cəbhəyə getdilər və o da son damla qanına qədər Kərkicahın kəndində vuruşdu və orada şəhid oldu. Və mən onun barəsində bir poem yazmışam. İcazə versəyiniz, mən onun bir hissəsini sizin üçün oxuyardım. Oğul var bu dünyada, açıq ürək gülərüz. Gəlişini gözlədi neçə çəmən, neçə gül. Oğul var bu dünyada, əmri kürək, bəstəboy. Yaraşardı boyuna, kamil, habil, çalan toy. Bey yaşına çatsa da hələ evlənməmişdi. Vətən azad olanda evlənərəm demişdi. Küçələrdən keçəndə keçərdi qaçar kimi. Neçə qızın ürəyi titrərdi yarpaq kimi. Oğul vardı dünyada, vətən sevər, yurt sevər. Oğul vardı dünyada, qeyrət tacı, igid hər. Vətən dara düşəndə düzmədi mərd oğullar. Vətənin hər dərdinə ortaq, həmdərd oğullar. Qarabağda gedirdi ağır, qanlı döyüşlər. Necə düzə bilərdi qeyrətli, namuslu ər? Vətəni sevənləri çağırırdı vətən də. Könüllü yollanırdı cəbhələrə gedən də. Əmrəhməd də verdi səs vətənimin səsinə, mətin bir əsgər oldu bu odlar ölkəsinə. O da getdi könüllü Kərkicahan kəndinə, getdi ki düşmənləri sala öz kəməndinə. Gecə gündüz vuruşdu, yuxu qaçdı gözündən, neçə ümid yoluna nur da saçdı özündən. Vətəni qurumaqdan zövq aldı igid əsgər, dedi bundan müqəddəs bir borc da varmı məgər? Vətənin ürəyinə atılan güllələri, sinəsi ilə tuturdu yurdumun igidəri.
Öyle böyle kayıtmak isteyirdi baharda. Kerki Cihan kendine gelen vuruşmalarda kurban gitti vetene, müqəddəs şehit oldu. Oğlunun gayretine vətən de şahit oldu. Şehidliğin şerefi, mənası da dərindir. Əmrəhməd de bilirdi vətən şehidlerindir. Eğer şehit yatıbsa torpağı da değil soyuq. Bizler de ömrümüzü şehitlere borcluyuq. Bugün Əmrəhmədin yad edilme gününde endirek başımızı her bir şehit önünde. Mürəhməd deməli qeyrətli oğlandır. Allah ona bu şehirli qismət elədi. Bu ne kadar ki bu abide durup Əmrəhməd yaşayacak. Əmrəhməd yaşadıkça da bu abide yaşayacak. Biz de çok minnettarız ki o qeyrətli oğullar onun abidesini burada qoyurlar. Onu büyük minnettarımızı ve teşekkürümüzü bilirik öz kollektivimizin adından. Sağ olun. İndi de sözü qəsəbə icra hakimiyyətinin başçısı, hamımızın çox gözəl tanıdığımız Hacı Əbdülkərim Əliyevi veririk. Hörmətli ağsaqqallar, hörmətli kənd sakinləri, hörmətli müəllimlər və şagirdlər, bugün bizim bu ağsaqqalları, bütün qəsəbə sakinlərini bura götürən hamısı demək, şehidi olan böyük hörmət bizim Əmrəhmədin üstünün açılması ilə əlaqədə gəlir. Birinci bütün qonaqlardan, hamısına bura gələnlərə qəsəbə adından minnətdarlığımızı bildiririk. Mən burada danışmaq həqiqətən də mənim üçün çox çətindir. Ona görə ki, mən adi bir övladı itirmiş atamın yüzünə baxa bilmirəm. Ancaq burada şehid ailələrini mən görüb danışa bilmirəm. Mən deyək, bağışlayırsınız. Ben bir burada bir söhbət oldu bizim, demek Osman Azərbaycanlı dibdəndən qabaq çıxış eləyən yoldaşla o Əmrəhməd haqqında bir söhbət elədik. O Əmrəhməddən çox söhbətlər elədi. Mən dedim ki, o ailə həqiqətən də biz məsələn bir qəsəbənin sakini kimi, mən bir hindi yox keçmişdən də eşitdiyimiz atalar, məsələn öz atamdan eşitdiyim bu Əmrəhmədin babasının necə insan olduğu, o qohumları, məsələn o neslin necə olmağını mən yaxşı tanıyırdım. Mən həqiqətən Osman Azərbaycanlı dedim ki, o ailə həqiqətən də bu tərifə layiqdir. Dedi ki, Hacı, o Əmrəhməd həqiqətən də tək oğlan çıxar. Məsələn, yüzlərlə övladın arasında hələ bir oğlan çıxar. Mən bir qəsəbə sakini kimi, qəsəbə nümayəndəsiyim deyirəm ki, bizim qəsəbəmiz bu erməni der ki, işgal, bizim torpaqları işgal eləyəndə, bizim qeyrətli oğullar Binə qəsəbəsindən çox gedib. Ona görə ki, yəni çox gedməsə də biz də 23 dənə heç bir vaxt şəhid verə bilməzdik. Demək, hamısı müharibədə vuruşanlar, demək olar Əzbəy rayonunda heç bir qəsəbədən dala qalmamış, həmişə qəsəbəmizin mərd oğlanları irəlidə gedib, torpaqlarımızın azadlığı uğrunda gediblər. Ona 23 nəfər biz şəhid vermişik qəsəbəmizdən. 4 nəfər itkin vermişik, 12 nəfər əlimiz var. İndi bütün bu şəhidləri, mən deməklə yox, bu şəhidləri deyirik, Allah onları rəhmət eləsin, Allah onları rəhmət eləsin. Şəhid özü bir, hər o ibadət yolu ilə bizə hər bir, necə deyərlər, layiq bir şəxslərdir. Ona görə ki, Allah Taala onlara o şəhid torpaqların uğrunda vuruşmada şehit olublar. Bir ağabey bir yoldaşına söhbət elədik, dedi, şehitlik de her adama kısmet olmur. Şehitlik haram tikədən əmələ gələnlərə kısmet olmur. Şehit halal tikədən əmələ gələnlərə kısmet olur. Həqiqətən de biz baxırıq, burada məsələn indi şehitlərimizin ailələri, yəni baxırıq, biz bilirik onlar necə zəhmətkeş, uşaqları halal zəhmətləri ilə böyütmüşlər. Halallığın Azərbaycan torpağı uğrunda şehitlik onlara kısmet elədi. Mən indi sözümü yekun vururam, Allah onları rəhmət eləsin. Bu məktəbin 121 nömrəli məktəbdə böyük təşəbbüs göstərən, məktəbin bugün Əmrəhmədin adına olmağında istəyir dindarlarımız, istəyir qəsəbənin ağsaqqalları, istəyir qəsəbənin imkanları, böyük təşəbbüslər göstəriblər, böyük məsələn bu büstün açılmağı, gələcək nəslin qabağını, həmişə bu durduqca yoldaş, durduqca demək o yaşayacaq, yaşadıqca o duracaq. Mən minnətdarlığımı bildirəm qəsəbə nümayəndəsi tərəfindən Hacı Qəribə də təşəkkürümüzü bildirik, bu Molla Malikə də gəlmiş təşəkkür edirik ki, o da bu məsələdə çox gəlibdir,
öğrenildi, soruşuldu, gedildi, aktarırlar. Ne de lazım olurlar çekinmeden istiva. Kasaba cemaatinden de çok geldi minnettarı ki bu işte hemşire köməkçi gəliblər. Allah onlara rahmet etsin. Allah valideynlərinə də ki səbir versin. Sağ olun. Məclisimizdə qonaqlar çoxdur. Lakin Azərbaycan Respublikası Polis Akademiyasının rəis müavini Polis Podpolkovniki Mahir Əliyev və Akademiyanın, Polis Akademiyasının müdavimləri də bizim əziz, hörmətli qonaqlarımızdandır. Bayaq biz dedik ki, Əmrəhməd babasının adını daşıyırdı. İndi həmin ailədə balaca bir Əmrəhməd də böyüyür. O da yəqin ki, şəhid olmağı heç kimi arzulamırıq. Amma şəhidlik özü də böyük qəhrəmanlıqdır. O zirvəyə çatmağa da hər adamın hünəri deyil. Arzu edərdik ki, sülh şəraitimizdə Qarabağımız, Kərkicahamız alınandan sonra balaca Əmrəhməd o yerlərə ziyarətə getsin. İndi də sözü şəhidin ailə üzvlərinə veririk. Xüsusilə əmisi Hacı Xalıq. Əziz binə cəmaati, biz belə toplanmağımıza səbəb müəllimdir hamımıza. Biz valideynlər də bu cəmiyyətə öz minnətdarımızı bildirmək üçün əvvəl yəqin ki, icra hakimiyyətinin rəyi ilə bəli, bu RANO-nun müdiri İlham müəllimin rəy köməkliyi ilə yerli nümayəndənin qəsəbə sovetinin sədirliyi ilə bu təşəbbüslər irəli gəlib, ancaq bunun maddi cəhətcə səbəbkarı yəqin ki, Hacı Qərib, biz ona çox minnətdarıq. Hamımız bu cəmiyyətə minnətdarlığımızı bildirmək üçün mən bu əziz gündə, demək olar bu əziz gündür, çünki bu bizim oğlumuzdur, bu elin oğludur. Eli saxlamaqdan ötürü bu şəhid olub. Bu əziz gündə bunun açılışı mərasimi ilə bütün binə cəmaatına və bu təşəbbüsdə qoşulanlara hamısına öz minnətdarlığımızı bildiririk. Belə qəmə dair rast gəlməyək inşallah. Çünki bu hər kəndi şəhiddir. Ancaq qəmli ölümdür. Arzu eləyirəm ki, ölkəmiz elə əmnaman olsun ki, belə qəm görməsin cavanlarımız. Bir, ikincisi də ki, bu cəmiyyətimiz məktəb həyatında göstərilən təşəbbüslərə yaxından bu məktəbə kömək eləyənlərə minnətdarlığımızı ona görə bildiririk ki, məktəb bizim gələcək nəslimizin həyatıdır, cavanlarımızın xilaskarıdır. Bu müəllimlər öz qazandıqlarını bizim evlatlarına, məsəl, loru dildə deyək, yedirdəndirlər. Çünki məktəbə əgər biz hər kəndi 70 il ittifaq bizim məscidləri bağladı, ancaq atalarımızın, babalarımızın dininə ocaşa bilmədi. Xəlvətdə də olsa dini əlimizdən ala bilmədilər. Hər kəndi atalarımız xəlvətdə evlərdə dinlə məşğul oldular, din əlimizdən getmədi. Gəlin nəzərimizə vıraq ki, məktəbimiz 70 il bağlansa nə olaruq? Demək ki, bizi 70 il məktəblər bağlı qalsa biz quldarlıq devrinə qayıdarıq. Ona görə məktəbə yaxından kömək eləyən oğullarımıza, imkanlı oğullarımıza mən çox minnətdaram. Çünki məktəbin bu günündə məktəbə kömək eləmək bizim oğulların vallahi o da bir şəhidliyidir. Mən onlara şəhid deyirəm. Çünki məktəbin belə günündə müəllimlərin belə bir çətin vəziyyətində məktəbə gəlib yaxından kömək eləmək bu bizim gələcəyimizə kömək eləməkdir. O tifillərin həyatını xilas eləməkdir. Məktəb əgər kömək eləməsələr, məktəb bağlanar, o gələcək nəsilimiz bizim nə günə düşər? Ona görə də həmən bu imkanlı oğullara mən çox minnətdarım ki, məktəbə
yaxşı nəzərlərlə baxırlar. Sağ olsunlar. Hamımıza Allah can sağlığı versin. Bura toplaşanlar bizimlə həm dərd olublar, həm qəm olublar. Mən onlara çox minnətdaram. Allah sizə belə matəm göstərməsin. Sağ olun. Bir qədər əvvəl elimizin, obamızın qədim adətlərini, xalqımızın gözəl xüsusiyyətlərini yada saldıq. Xalqımızın əlbəttə gözəl xüsusiyyətləri çoxdur və onlardan ən başlıcası ağsaqqallarımıza, ağbircəklərimizi, məclislərimizi, toy mərasimlərini və bütün başqa mərasimlərimizin başında oturtmaqdır. Bu bizim bütün xalqın, o cümlədən də bizim kəndin, mən deyərdim ki, ən gözəl qədim adəti və gözəl xüsusiyyətidir. Ona görə də bugün bu abidənin açılışında, bu müqəddəs işdə də istərdik ki, ağsaqqallarımızdan bir neçəsi yenə də yuxarı başda öz yerini tutsun və abidənin açılışında iştirak etsin. Bundan başqa, bayaq çıxışına diqqətlə qulaq astığımız Əziz Bevran İcra Hakimiyyəti yanında Humanitar Məsələlər üzrə Şöbə Müdiri Azər Əliyevi də bura dəvət edirik. Çünki yəqin ki, onun da nəfəsi Kərki Cahanda şəhidimizə dəyib, olmamış olmaz. Və abidənin açılışında, bu yerə gəlib çıxmasında bəyaxdan hamının fəxirlə qeyd etdiyi Hacı Qərib. Buyurun. Arxan qılınc önümüzə, bağ çəkildi sinəmizə, od vurdular binəmizə, bu qan yerdə qalan deyil, yurtda tufan əsdi ana, bu qəst yaman qəsdi ana, sil yaşını bəsdi ana, bu qan yerdə qalan deyil, Quran qurdu tərəmizi, torpağımız qan dənizi, susturanmaz ölüm bizi, bu qan yerdə qalan deyil, kim oyatdı, kim nə haqqı, Allah özüm qoru haqqı, şəhidlərin qoru haqqı, bu qan yerdə qalan deyil. Bəli, işin nəticəsini tamamlayaraq, açılışla əlaqədar olaraq son Fatihə surəsini oxuyaq inşallah. Allahümme əsvəli alə Muhammed və li Muhammed, Allahümme lənə və li valideynə və li cəmi'ül müminin və l-müminat və l-müslimin və l-müslimat, ləvsiyyəmə l-mərhumil ma'lum bi haqqı nəbiyyinə və aleyh və bil Fatihətinə. Xahiş olunur həm qonaqlardan, həm kənd cəmaatından ki, bu hörməti davam etdirək, sonra ən axırda içəridə süfrəmiz var, əhsanatımız var, orada iştirak edəsiniz. Allah can sağlığı ver, Allah əcr versin sizə. Buyurun.
Sanatçıların işine güzel iş veren başladı. Sanatçıların işine güzel iş veren başladı. Hayır, kuru yok. Kuru hande etmişim kuru. Ben yokum kuru. Bu türlü al. Başını tap get. Bir zaman ara. Köne. Köne Yoldan dağıtmışlar. Gidersin görersin indi yapsın. Gelmiştiniz. Yok, bir de
sen dedi, o öz havası saklıyor. Bir yandan asma. Bir yandan... Ha? Ne terbiyesi? Ha, bu çetin diyor. Asması, asmıyor, çetin diyor. Ben tapıram da bu ya. Gezme. Hadi sen al, oğlum tapıram. Allah sürü, sen al. Hadi çekeyim. Oğlum söz yok. Ben dur. O böyle samavar sahibi, oturumlarım fırçalamadım. Çay soğudu ya. Ben burada çok yüzüne vereceğim. Ama o sabit. Thank you.
Evlendirsinler onu.